Biz hədəfə ulaşdıq. Bizim hədəfimiz torpaq bütövlüyümüzü bərpa edilməsi idi. Buna nail olduq və hərbi qələbə qazandıq. Bu torpaqları danışıqlar, müzakirə yolu ilə yox, hərbi yolla azad etdik, döyüşərək, qan tökərək, şəhidlər verərək və ədaləti bərpa etdik. Şəhidlərimizin qanını aldıq. Düşməndən intiqamımızı döyüş meydanında aldıq. Yabancı əskərlərə gəldikdə onların Azərbaycan ərazisində fəaliyyət göstərməsi müvəqqəti xarakter daşıyır, keçici xarakter daşıyır. Bu əskərlər xüsusi missiya icra edirlər. Bu hərbi baza, yəni hərbi üs anlamına gəlmir. Rusiyanın barışçıl qüvvələr burada sülh məramlı missiyasını icra edirlər və hesab edirəm ki, müvəffəqiyyətlə icra edirlər. Hərdən bir ara sıra müəyyən problemlər üzə çıxır, bəzi sorunlar yaşanır, amma genelliklə Rusiya sülh məramlı qüvvələrinin, barışçı qüvvələrinin fəaliyyəti qənaətbəxş hesab oluna bilər. Onların burada fəaliyyəti 5 il müddətinə nəzərdə tutulur. Əgər 5 ildən sonra Azərbaycan bu məsələ ilə fərqli fikir sərgiləsə, əlbəttə ki, onların da fəaliyyətinə son veriləcəkdir. Eyni zamanda, artıq bu barədə mən öz fikirlərimi bildirdim, Türkiyə-Rusiya birgə monitoring mərkəzinin fəaliyyətə keçməsi də çox önəmli addımdır. Bu, bölgəmizin istiqrarını, sabitliyini qorumaq üçün önəmli faktordur. Və onu da bildirməliyəm ki, bəzən dünyada, eyni zamanda Azərbaycanda Rusiya sülh məramlı missiyasının fəaliyyəti ilə bağlı o qədər də dəqiq olmayan fərziyyələr irəli sürülür. Onların bugün Azərbaycan ərazisində olması eyni zamanda azad edilmiş torpaqlara Azərbaycan əhalisinin qayıtması üçün də müsbət rol oynayacaq. Çünki Ermənistanın diversiya qrupunun azad edilmiş torpaqlara göndərilməsi bunu göstərir. Ona görə onların fəaliyyəti hesab edirəm ki, müsbətdir və bu fəaliyyət əminəm ki, belə də davam edəcək. Amma yenə də Azərbaycan ərazisində hər hansı bir başqa yabancı qüvvələrinin yerləşməsi söz konusu deyil.